Bakıda 13 yaşlı qızın ev şəraitində uşaq dünyaya gətirməsi ilə bağlı xəbər vermişdik. Başına fəciə gələn yeniyetmə hazırda xəstəxanadadır. Ana isə uşaq doğan 13 yaşlı qızından və nəvəsindən imtina etdiyini bəyan edib. Bu barədə bizim mediaya Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kəmalə Ağazadə bildirib. Onun sözlərinə görə yeniyetmə günahkar və zərər çəkmiş kimi qələmə verilir. Yeniyetmənin atası dünyasını dəyişib, ana ilə yaşayıb. Ana deyir bu hadisə böyük bir biabrçılıqdır. Mən o uşağı hansı adla evə gətirəm? Qızın gələcəyi var. Uşağı istəsə də özü uşaqdır. Yetkinlik yaşına çatandan sonra onu bir uşaqla kim alacaq? Kim bunu qəbul edəcək? Ana özü xadimə işləyir. Çox çətinliklə övladlarına baxır. Nəticə etibarı ilə zərər çəkən 13 yaşlı qızdır və o bir uşaqdır deyə Kəmalə Ağazadə əlavə detallara toxunmayıb. Qeyd edəki, hadisə Bakının Sabunçu rayonunda qeydə alınıb. Daxili işlər Nazirliyindən saytımıza məsələnin araşdırıldığı bildirilir.